gördük. Bizim annem Veliş'in, bir dəfəki qonaqları sizsiniz. İlk olarak istəyirəm, Veliş'in bağlı fikirlərinizi bizimlə bölüşəsiniz. Rəhman, sən baxmışsan mı indiyə qədər bizim annələr Veliş'in? Eyni sual sənə qayıtdım. Baxmışıq təbii ki, mənə də maraqlıdır. Ağlımda sual, oradakı suallar yəqin ki təkrar olunacaq da. Yəni. Əksəriyyəti təkrar. Təkrar, yəni. Məncə maraqlı olacaq. Məncə də maraqlı olacaq, Rəhman sizlə qoşuluram. Görək də inşallah nə olur. Ağlayacağım bu günlər ama. Veliş'ə gəlməzdən öncə hər hansı bir futbolçu ağınızda var mı ki, hə, onun haqqında mən istədiyimi deyə biləcəm? Baxır suala da. Baxır suala. Ömür, bəs səndə? Bir nəfər var, onu qaralamışam. Görək nəfər olur. O suala uyğun deyəcəm onu. Elə isə vaxt itirmədən başlaya bilərik. Komandada ən məsuliyyətli futbolçu kimdir? Ən məsuliyyətli futbolçu. Emin. Məndə də Emin, kapitan. Davranışına görə. Tək Emin deyil, var. Məsələn, Stanko. Çünki həqiqətən də xarakterli futbolçudur. Çox ciddi yanaşır oyunlara, çox ciddi. Fərqi yoxdur onun üçün, yəni önəmli maç oldu, önəmsiz. Bütün oyunlara eyni hazırlaşır. Məsələn üçün? Məncə də Stankonu da mən də əlavə edərdim ora. Həm də Daji, həm də Edin də əlavə edərim ora. Yəni, üç nəfər futbolçuna. Yəni, bunlar öz işlərinə həqiqətən çox önəm verirlər. Hər bir oyuna, hər bir məşqə, yəni 100%-larını qoyurlar. Ona görə də... Niyə özünüzü o siyahda görmürsünüz? Yo, görürük. Prost, yəni özümüzü tərifləmək kimi çıxmasın, məncə mənim üçün də fərqi yoxdur. Yəni, hamı yəni çıxır deyəcək, məsələn, həm yox, mən deyəcəm. Amma Stankonu mən daha çox bəyəndim. Əgər varsa, məşqə ən çox gecikən futbolçu? Ən çox gecikən. Varsa elə bir? Yox, məncə yoxdur. Arada olur, embozda olur arada. Davakar var mı ən davakar futbolcu? Davakar. Sözünüz üst-üstə düşmür, mübahisə edirsiniz. Bizim? Ümumiyyətlə, komanda daxilində. Yox, belə deyim də, davakar yoxdur, amma yenə Stankoya gəlirəm. Stanko onu əsəbləşəndə, əslində, məsələn, əsəbi olanda adam biraz şey olur. Onun əsəbləşməyi bizə xoşdur. Çünki onun əsəbləşməyini biz gülürük. İnteresinin reaksiyası var onun. Mənim üçün də Stankodur, çünki o həqiqətən əsəbləşir, yəni özünü eşitmir də, yəni hamını başlayır söyməyə, deməyə konkret. Yəni, amma yenə deyirəm, başqa, yəni kimsə nəsə şeylər yox, yoxdur belə, anda Stankodur. Bəs kollektiv üçün ən çox zarafat eləyən, zarafatçı futbolçu kimi? Vagil. Vagil deyəm mənəm. Yaşlı büyüktü, yox. Amma mənim onunla aram çox yaxşıdır Aqil'dan. Amma belə ən çox mən yəni, Cavan Şalanı yəni, takılıram, yəni, tük demişəm. Yəni İsmail'dir yəni. Yəni İsmail'ə çox deyirəm, gülürəm, o dəhşət çaldı. Sən də Aqil'in üstündürsün? Mən Aqil'ə, Aqil dəhşət. Aqil, yəni... Buzda qalan elə bir zarafatlar olub mu? Mədəli? Danışıla biləsi, belə işdə. Daha çox harda olur, məşq zamanı olur, oyunda olur, məşq zamanı, məşq kənarda. İndi yəni elə şeylər var, danışma olmur, amma yəni, abi həqiqətən yəni, çox belə gülməli adamdır. Doğrudan yəni, zarafatları da biraz fərqlidir. Məsələn, sözü deməmiş gülür, onun da gülüşü, gülüşü də insanı güldürür. İsmail ama desem İsmail yani bizim de, özümüz bir yer deyirəm yerdə de, İsmail'di bir saldı, Rızalardı iki Rıza, el Rıza ilə bir Rıza qapçılarımız. Yani biz İsmail'in adına qüdrət qoymuşuq. Bu insan qüdrətdir. Salam qüdrət. Canım üçün gəyirəm. Qorxasın. Dedim qüdrət. Nə dər məsləhətdir? Nə dər məsləhətdir? Kofiyon kimi hərəkətlərini deyir. Emin, yani qüdrət kimi danışır, bizi başa öldürür orada mənim. İnanmıram ki, aranızda, yəni komanda daxilində yalan danışan olmasın. Ən çox yalan danışan kimi. Komandada yox. Komandada yalan olmaz, amma belə fırıldaq kimi belə mış-mış. Yəni yenə deyirəm.
İşi de yoktu aslında, işi yani hiç. Ama ben Rıza'na diyerdim. Ha, Rıza'da. Rıza senin için, yani burada yani üzüme vermeyeceğim desin. Orada diyorsan mışmış diyeyim yani o sözü benden aldı. Şimdi alıp ki başkasını yani. Başka işte neyse böyle bir şeyden anlatabilirim ben. Öyle yok. Yalan diyelim aslında. Bunlar bizden yaşta biraz balazı olduğuna göre biz çok vaxt yani diyaloga girmirik. Perdeler var da bizden yani yaşlı futbolçuyla biraz cavan futbolçu arasında. Bilmiyorum ama öz aramızda belə yoxdur. Ama başka futbolçular var ki yani bilirəm ki yani dəhşətdir də yani. Başka futbolçu deyərkən Neftçidə olmayan yoxsa? Yox Neftçidə olmayıb əvvəl. Deyə bilmirsən? Fəhmi. Fəhmi yani konsertdir. Ha, Rəhman, yeri yəmişə bundan əvvəlki buraxılışda da elə bu sualın cavabı olaraq Fəhmini danışır. Deyirlər ki, Fəhmin yalan danışır. Hətta elə şeylər deyir ki, heç inandırıcı görünmür. Belə deyim də, yəni indi pis tərəfi yazmıram, yəni ümumiyyətcə söhbət olanda yəni yal dəhşət yalan danışır, yəni dəhşət. Çünki o ümumiyyətcə özünü liboy bir situasiyadan çıxarda bilər. O yani o dərəcə deyim. Öz siz oxuduğunuz o məktəb var, oxuduğunuz indi bu dəqiqəki məktəbdə. Anamca mənim bir dənə günlərim olub. Bir dənə 07 ilə girmişəm məktəbin həyətində, bir dənə rusunu çəkmişəm. Bax beləsinə iki təkər üstündə anamca bütün məktəbi için qurğulamışam. Anamca deyirəm. Yalan danışmaqdan söz düşmüşkən ən çox danışan futbolçu kimdir? Emin. Yəni bezirsiz ondan danışmaqdan. Emin, Emin yani 12 saatte yol gedir, o adam yani dayanmayacak. Beyin atasına uzun ömür, can sağlığı arzulayak ve karşı edelim geyin. Allah'ın sağla. Ne için? Sağla. Çok mağdur, sen neyse yorul burada. Yorul. Oynuyor da, dağılır da, her şeyi diyorlar insan. Ama yok haftanında. Bir kaydolara verdim diyor size. En çok yemeği yiyen, yemeği yemeği seven futbolcu. En çok yemeği yiyen. Məncə Mert çox yeməyi xoşlayır. Yəni yeməyi bir qab götürsün. Bir də Rüfət. Bizdə cavan uşaq var, Rüfət. Ha, Rüfət, ha. Oy Allah, Rüfət gəlib, inan ki, qab yeməyi yiyib. Hər üstündə bir o fındıq, rəfərzad, meyvə. Sonra belli. Sonra deyir, mən niyə arxlamıram? İki qab yeməyi yiyibsən, hara ağlayarsın? Sən kimi deyəsən? Mert. Bu da Mert. Mert'i görmüşəm yəni. Maşallahdır. Rüfətdir, Rüfətdir yəni. Mert'i görmüşəm mən çox. Çünki bizim yanımızda oturur, bizim stolda oturur. Ona görə oradan bilirəm. Tənbəl, ən tənbəl futbolçu. Böyle deyil Fəhmin. Fəhmindən o yanasını gör. Yəni çünki onun yerinə mən çox əsəbləşirdim. Yəni ya özümdən çıxırdım da. İnsan yatırdı yani bütün gün. Bu insan hər gün yatırdı. Mən keçilərdə olanda bizə gələndə, yəni çox vaxt bazada da qalırdıq biz özümüzdə də, səhər tezdən olmuş. Ancaq yatırdı. Məşqə 5 dəqiqə qalmış, üzü dururdu. 5 dəqiqə qalıb məşqə çıxma. Onda dururdu. Sən nə fəhmədirsən? Mən də yəni hazırda komandada oynadığınız komanda yoldaşlarından təbir olan yoxdur. Mən görmədim. Mən neçə rastlar ki? Yox, nə qədər? Yox, yəni... Söhbət bizim bilişin adı bizim əllərdir. Bizə ayrı olan futbolçulara. Şeydir. Bu aslında yaxşı bir şeydir. Yəni komanda olsun. Yaxşı, onun əksinə ən çox çalışqan. Ən çox çalışqan. Mən cavanlardan deyim, Rüfət, yəni məşqdən qabaq, məşqdən sonra bu adam fitnesdən çıxmır. Yəni, hər gün elə. Hər gün. Amma sənin üçün, sənə görə. Mən də Rüfət deyərdim, cavanlardan. Həm də İsmail də.
çox üzərində işləyir. Yəni məşqdən öncə, qabaq, nə bilim, məşqdən sonra gəl fitnesdə görəm yerində işləyir. Bir də şey, mən stankonu deyərdim. Stankonu həqiqətən. Stankonu. O da məşqdən qabaq, yəni düşür tınacıra, isim həşətlərini eləyir. Yəni məşqdən sonra da gəlir, deməli, vasitələri seyir özünü. Yəni hər çıxanda gəl, yəni buza, hər yerə girir. Yəni bu insan öz üzərində işləyir. Yəni, yəni yaşı, o müddətə gəlsə də yenə də işləyir bu insan. Qardaş yanım, ay Mazahir, Mazahir, cavanlığın harada qaldı, ay Mazahir? Maşallah ikiniz də baxımlısınız, özünüzə baxımlısınız. İstər geyim baxımdan, istərsə də xarici görünüş baxımdan. Ən çox komandada güzgü qarşısında vaxt keçirən kimdir? Güzgü qarşısında? Daha çox özünü bəyənən, saçı ilə oynayan, nə bilmirəm? Yox, elə bir futbolçu yoxdur yəni. Yəni o, o şeyə də çox vaxt düşmürük, çünki otaqlarda iki-iki qalırıq, o bir siyan otaqdan heç bir əlaqəmiz yoxdur, ona görə... Yəni... Harada görəsən orada? Demir o bir futbolçu yox. Yəni ən azı bir ailə sizlə yəni bilirsiniz artıq. O heç sonra yəni, tanıyırıq, amma yəni elə bir futbolçu yoxdur yəni. Çünki güzgün qabağında. Amma sual baxımlı kimi olsaydı, çox baxımlı. Əmər Əhman deyə baxımlıdır. Tağıdır. Burada olduğum için deyirsiniz? Yok. Öyle, bence başka bir futbolcu olsa yani benim yerimde Rahman deyirdi. En yakışı değilen futbolcu. Tağıdır. Yine ben Rahman deyirdi. Ben o... Yani zövbi daha yakışı. Yani zövbi. O bu arada biraz titizem. Baxın. Evde dağıdı mesela. Stones'da bir tane stekan kalandı. Ürəyim sıxılır da yani. Ya olmamalıdı ya təmiz olmalıdı. O dərəcədə. Paltardı, nə bilim, təmizlikdir. Mən də məsələn, Veşirkada bir sənətəri, o mən də bilmirəm, bəlkə də neçə ildir tək qalıram onlandır. Rəng bərəngdir, yəni məsələn, ağlar bir tərəfdə qaralı, o, yəni o səliqə. Hə, səliqə. O baxımdan biraz şey yəni, titizəm. Sosial şəbəkədən ən çox istifadə edən futbolçu? Mən, yəni, komandada elə tez-tez paylaşan bir futbolçu yoxdur. Ancaq xaricdə yəni, kapitan telefon əllərində, o da yəqin evdəkilərin danışır, kapitan gibi görüntülü. Ancaq görüntülü danışırlar. Ancaq öyle yəni. Tün götürsünlər şeydə yox, yox da. Bəs yaxşı ki, bu suallar olaraq fake profil olan var mı komandada? Fake. Yazılan rəyləri gizli şəkildə girib baxsın, kim onun haqqında nə yazdı və hansısa bir səhvən izləsin. Yox, bəncə, yəni çox adamda yəncə fake olur, biri də mənə. Vay, yox, ona qalsa yəni şey yoxdur, əsas problem yoxdur mənə, həqiqətən. Amma belə fake problem var ki, o da yəni girib nələrsə oxumaq, xəbərlərə baxmaq falan belə ancaq. Amma girib rəylərsə də baxıb nəsə şey yazmaq, o şey həqiqətən deyirəm, yoxdur elə bir şey. Mən bu, etraf elə durmaq üçün. Məndə var idi əvvəl, bir uzun müddətdir ki, yoxdur məndə. Var idi deyirsən, səbəb nə idi? Dəyərli bir insan var idi, dəyərli bir insan var idi, onu izləyirdim. Altını vurdum deyərli. Burada çox şeylər bizə səbəb. Ən xəsis futbolçu mu? Xəsis? Oyun baxımından deyirsən, yoxsa ümumiyyətcə yəni? Yox, ümumiyyətlə yəni. Olmuyor, ben de ben ne bileyim, yani görmemişim yani bizim komandada kimse nasıl hasisleri. Mesela her hansı bir meclise gelirsiniz veya otursunuz kafede, restoranda, hesap vermeye gelenler, hasisliği eleyen var mı? Yok, öyle bir şey olmuyor. Evet, tamam. Yani, olmuyor. Ama yani... Bak, biri çıkıp deyir ki, Alman hesabı. Yani, İnan yok, daha zamanlar böyle şey diye, özleri yani şey diye, yok siz verin biz deyir yani. Yine görmemişim yani. Ən əl açıq kimdir? Ən əl açıq... Valla yəni... Mən hər zaman oturanda... Mən xəştiyənəm, özümü tərifləməyim. Yəni, hər zaman oturanda istəyirəm, həmişə verim də. Yəni, nə vaxtda olubdur, vermişəm. Yəni, bu günə kimi deyil olub. Amma hansı ki... komanda yoldaşlarımdan emin kazərlərlə otururam. Yəni, hamısının ürəyi çox, əli çox açıqdır yəni. Hamısının. Amma tez-tez görüşəndə məcbur hamımız veririk. Çünki biri verəndə o birisi deyir ki, olmaz belə, olmaz belə. Yəni,
Ona görə narahatlıq olmasın deyə hamımız batışıb yeyirik. Ya kim ödüyorsa ödesin lan, bitsin bu zulüm ya. Ya bu cavabından sonra ehtiyatlanmırsan ki, artıq səninlə daha çox oturmaq istəyərdən olacaq. Hər zaman. Ömer, sənin cavabın. Bizdə ama, yani, yine deyirəm, cavanlarla çox vaxt sorduruyoruz. Onlarla biz həmişə, nə bilim, ya sırayla olabilir de görsən, birinci bir yol mən edirəm, sonra İsmail, sonra Yusuf, təzini fırlanıb, təzini fırlanıb. Yani bizdə ancaq belə. Ya cədvəl qurulmuşdur, değil mi? Evet, cədvəl için bir şeydir. Ama elə vaxt olur ki, yani, yine deyirəm, indi onlar məndən də biraz cavanlar deyə, çox hormat üstünü verirəm onlara. Yani, yine deyirəm, şey demişkən, Rəhman demişkən, tərif demək olmasın, yani, mən çox kömək edirəm deyən uşaqlara. Necədə daha çox romantik kimdir? Romantik? Yap gəldi deyəsən. Elə soruşdu yəni. Nə deməkdir bu? Şimdi olan şey. Romantik. Biraz şey cidden. Yine əvvələ. Əvvələ qayıtdı. I still love you. Romantik bizdə cavan, yəni Allah İsmail xoşbəxt eləsin. Yəni belə bir yaşda yəni çox yaxın deyil, amma mən bildiyimə görə, gördüyümə görə yəni romantik bir uşaqdır məncə. Elə görürəm paylaşımlardan falan. Yoxsa sən fikir edirsən? Doğru belə. Romantik yox, amma mən yenə deyirəm ki, yəni İsmail indi vallahi xoşbəxtəsin onu. Yəni bütün gün inan ondan da qabaq bütün gün telefonla dağıdırdı elə. Evdən sonra yenə onun telefonu ayrılmır da bu insan. Bütün gün onun telefonu yazışır, pozuşurdu. Romantik də qədər sevir Nəsə. Mən də bir xəbər. Aranızda Nevşidə ən çox küsən, inciyən hər hansı bir hərəkətdən, sözdən? Vüsal. Kameraya baxıb deyirəm Vüsal. Vüsal deyən tək sən deyilsin, bundan əvvəl də demişdilər Vüsal. O uşaq həqiqətən. Yəni, onun xətrinə dəymək olmaz. Onu bilirəm ki, olmaz o xətrinə dəymək. Onun xətrinə dəyindirsə, o eyfəliyə düşür deməli. Yəni, bu uşaq getdi. İndi deyib gülürdü ki, bu uşaq söndü. Buradan söndürdü aşağıda. Qapalıdır. Biraz çox qapalı aşağıda. Amma yenə də, yəni, bəlkə ona görə imin onu çox istəyəndi o uşağı. Amma mən bir sual deyərdim. Amma sən yerə? Bizdə yəni... İndi biz yenə deyirəm... Yaşar, sualı bu formada qoyurum. Aqilin zarafatlarına daha çox inciyən. Bir iki Aqil daha çox zarafat edir, come on. Belə deyim, Aqil... bəzən çox vaxtı da, Aqil məsələn, nəyəsə əsəbləşir. Əsəbləşəndə yəni... onda imika var da, o insanı həqiqətən də güldürür, insan gülə bilmir. Axırda yəni, özü də o əsəblə, özü də gülür. Başa düşdün, yəni, tuta bilmirsən, bu insan yəni həqiqətən çox ciddidir, zarafətdir, çox ciddidir. Adam bilmirsən, qorxur, güləsən, yoxsa gülməyəsən, qalırsan belə. Mevcidə ən zövqsüz olan futbolçu, geyim baxımından, hər hansı bir aksesuar baxımından. Zövqsüz. Yəni, belə deyim də, bazıya gələndə əksər vaxtı təbii ki, idman geyimində olursunuz. Amma adi həyatda geyindiyi geyimə baxıb gülürsünüz ki, bu nə geyimdir, bu nə zövqdir. Yəqin ki, var elələr. Belə deyim də, çünki məşqdən qırağda çox az görüşürük. Çünki hamının ailəsi var, vaxtı olmur, dincəlir. Ona görə retki halda görüşürük çöldə. Yəni, elə bir zövqsüz geyimdə görməmişəm kimsə. Yəni belə komanda olaraq gəlir harasa yeməyə, hamı o özəl paltarlarını geyinir, gəlir. Ona görə yəni tuta bilmirsən yəni. Ömər, amma sən münasibətdə olduğun, yaxın dostluq münasibətində olduğun borçlar var təbii ki. Var, amma desəm, sonra deməli. Yox, deməlisən, de. Yox, amma demək mümkün deyil. Gələn paqımlar var, sonra. Mən bu sənlə verişin formatı odur ki, Ömər, yəni bu gün burdasansa deməlisən. Sabah indi kim olacaq, o da gəlib öz. Yox, deməyəcək sizə, amma yenə biz özümüz bəlkə də onu zarafata qoymuşuq. Kim nəzərdə tutursan? Hə? Kimi nəzərdə tutursan? Deyəm mən. Mən sizə heç nə deməyəcəyəm.
Ha, ama başa düşürüz ama bence. Ama desen yaxşı olur. Ya, demesen de yaxşı olur. Ben olsam deyelim. Ben bana ihtimal edersen hiç. Yok, ihtimal edemem. Ömer... Bizden biri, bizim komandodan biri de. Yok, Fransa komandasından. Yok, yani bizden yani biz... Kesin olur, sağ ol, sen de masa. Her gün bildim. Yani, gerçi sen de içinde demek istemişsin. Verilişe başlamazdan önce Ömer çok iddialı çıkış eledim ki ben dağılacağım, partlayacağım. Hansı sualı vermek istiyordun benim yerimde olsaydın enlerle bağlı ve o sualın cevabı? Aslında buraya gelmişsin kabak yani bilirler, uşaqlar da bilir ki ben buraya geleceğim. Mənə bir sual deyir, bir sual eləmişlər deyə. Hər bir sual verir deyəndə. Amma misal yenə deyirəm, indi burada deyirəm misalı yenə qapandı özlərdə qaldı. İsmail yenə ifadə etdi o. Daha olacaq. Amma daha özüm yəni çox şey eləmədim ki, misalı şey eləmədim. İnciməsin. İnciməsin deyə. Amma o qardaş da, ürək de o. Emo, bəs sənə üçün hansı sualı eşitmək istəyərdin? Vallahi indi aklıma elə bir şey gəlmir. Amma yetərincə yəni çox sual verdin dördən də. Əslində o sualların çox cavabı var. İndi onun tamısını demək olmur. Mən sizin yerinizdə olsaydım, məsələn, soruşardım ki, ən yaxşı məşqçi, məsələn, kimlə işləmirsən, kimi görmürsən. Bunu verərdim. Çünki doğrudan da yaxşı məşqçi. Özü gecikdir. Yox, verilişin sonunda ən yaxşı nefçidə və yaxud nefçidə olmayan məşqi, işlədiyin mütəxəssis? Nefçidə demeyim, amma ondan qabaq Başı Futbol Klubunda bir dənə məşqçi var idi, adı yadımdan çıxdı. Ümumiyyət, çox məşqçi görmüşük həqiqətən. Yəni, Başı Futbol Klubunda bir dənə məşqçi var idi, adı oradan yadımda deyil. Çox yaxşı məşqçi idi, hər baxımdan. Yerli yoxsa əzmək? Yox, xarici idi. Hər baxımdan yəni. Hər şey yəni adamın plüsü idi. Yəni onu mən tək demirdim, hamı deyirdi. İşini çox sevən, hər şeyi vaxtı-vaxtında verən. Yəni biz özümüz futbolçular aramızda yəni heç demirdik ki, yəni artıqdır, yorğunu və yaxud da yəni getmir, bu düz deyil. Yəni elə bir şey olmadı, hər şey çox idi. Yəni. Hansı illər təxminən? Deyim də mən sizə, haradasa mən sizə deyirəm. Hacıyevski deyil? Yo, yo, yo. Hacıyevskinin vaxtında mən təzə gəlmişdim Hacıyevskindən sonra idi. Deməli, haradasa bir 14 ilin, 13 ilin deyirəm sizə söhbətin. 13, hə, 13 ilin. Onda mən yəni cavan idim. Daha çox istəkli idim. Yəni var idi. Ən... Orsini demirəm də. Ən pisə, ən pisə. 13 ilə belə gitmə, 10 yaşım var. Nəyə gəlsən, bunlardan daha deyərsən? O, yəni, bir dənə olmayıb məndə, çox məşqçilər olub ki, hansı ki, istər məşq baxımdan olsun, istər xasiyyət baxımdan olsun. Yəni, mən bir futbolçu kimi, məşqçinin tək məşqlərinə görə dəyərləndirmirəm. Futbolçunun, bütün futbolçular, yəni, o qədər futbolçu var, hamısı başqa cür xarakterdə insandır. Yəni, məşqçi üçün çox çətindir. Bütün futbolçuların xarakterinə görə ona davranasan, bu fərqlidir, onunla başqa cür münasibət qurmalısan, bununla başqa cür. Amma yəni, bütün futbolçulara eyni hörmət qoymalıdır. Oynadın, oynamadın, ayrı seçkilik olmaz. Yəni, bunlar olmadığı halda da təbii ki, nəticə olur, komanda olur. Amma hansı ki, oynayan futbolçularla, oynamayan futbolçularla da ayrı seçkilik olanda o əmələ gəlmir. Çünki bir gün sabah ehtiyacın olar, oynatmadığın futbolçuya, sən ona hörmət qoymursan, bu da onu görür, yəni uşaq deyil. Səhərsi günü çıxsın, necə çıxsın, hansı həvəslə və sənin ona hörmət qoymasın, yəni necə çıxsın oynasın sənə görə, başa düşdün, belə şeylər var. Ona görə yəni, məşqçilər də görmüşəm ki, yəni oynamayan, yəni sən futbolçu oynamır, amma qıraqda özünü siz necə hiss edir? Yəni elə bir oynur yəni, bax o dərəcə hiss edir, amma yəni, ad çəkməyəcəm, yəni... Niyə çəkmirsən? İstəmirəm, çünki... İstəmirəm düşünsün ki, yəni, kinlidir, mən həqiqətən kinlidir. Amma yerli mütəxəssisdir. Yerli mütəxəssisdir, yəni uzun bir müddət də deyil, yaxın bir müddətdədir. Adını çəkmirəm, amma məncə
bilen bilər kimi deyirəm. Adı lazım deyil, baş harfi ben. Doğrudan da yani bunu təhmən demirəm. Yani birinci növbədə insan olmaq lazım, önəmli olan odur. Böyle. Çox sağ olun, minnətdarıq. Verilişinə bağlı təəssüratlarınız. Necə gözləyirdiniz, necə düşünürdünüz və necə oldu? Razı qaldınız mı? Məncə yani... Məncə də maraqlıydı. Maraqlıydı. Yani, komandantın sizləri açdı səni deyək. Tam açmadım. Sən açmadın. Tam olmazlar, sən o... Məncə bu verilişin onsuz da ki, yani, bundan ibarətdir. Burada incimeli bir şey yoxdur. Kimisə geyiminə görə hörmət qoymuruq ki, yani, insanın özünə görə hörmət qoyuruq. Hamının yani, hər şey ideal ola bilməz. Mənim də yani, bəzi minus şeylərim var. Heç kim ideal deyil. Ona görə burada incimək məncə lazım deyil. Bəs sizdən sonra bu verilişdə kimi görmək istəyirsiniz? Bizdən sonra mən birinci növbədə yenə həmin al. Mən aqılı bu verilişdə çox görmək istəyirəm. Həqiqətən o insan çox gözəl bir insandır. Yəni onun danışığı, mən onu görmək istəyirəm burada. Aqılı özdə o üzüntü var, bizdə baqamalı. Onun da zəhlətçi deyir. Hələ üzüntümüz var, bizim baqamalı ki. Onunla onu yatmaq. Məncə yəni sizin istədiyiniz adam aqildir. Aqili dedilər. Aqilin qarşısında kim olsun? Nasıl olsun? Cavanlardan biri kim olarsa, məncə daha yaxşı olar. Bir futbolçu olaraq kimi görmək istəyirsiniz? Aqili başa düşür. Nə olub şey daha? Bir də İsmail olub bizdə. İsmail olub. Xəyal artıq yoxdur, xəyal olmuşdur. Mənə görə ən maraqlı, yəni maraqlı istəyirsinizsə, yəni Azər Əliyevi gətirin bura. Özü də xahiş edirəm, onu rus dilində yox, Azərbaycan dilində. Azərbaycan dilində onu danışdırım. Bizə yazıqları gəlmirlər ki, bu məhliyə bax, heç qarmayaq, bunların əxləri zatları stansı. Yəni o dedi demədi, prosto danışsa, bəs edir. Onunla aqil elə. Onunla iki Azər də olar, Salahlı ilə Əliyev. Hə. İki Azər olsa, başqa Kamil var. Çünki Azər, Kazərlə mən çox yaxınlıq, çox vaxt bir yerdə oluruq. O aramızda zarafatlar var hansı ki, ona görə deyirəm ki, çox rahat danışa bilərlər də, yəni maraqlı olar məncə. Çox sağ olun, minnətdarıq. Qarşıdakı məşqlərdə, oyunlarda olduqlar arzuluyuruq. Təşəkkürlər. Spasar.